Salam hörmətli qonaq izləyicilərimiz. Bu gün əməliyyat masası üzvəsində 569 nömrəli marşrut xəttinin yaxınlığında 2 mərtəbəli evləməsini təqdim edirəm. Evimiz 5 otaqdan, bu bax beləncə istəyə görə məsəl üçün burana qərarçı kimi də saxlaya bilərsiniz və yaxud da ki, burada gözəl bir geniş bir qonaq otaq düzədə bilərsiniz. Evin birinci mərtəbəsinin hündürlüyü 3 metrdən çox ki, az deyil. Evimizin bir daha fasad görünüşünü görsədim, bax belə bir fasad görünüşündədir. Həyətinə baxın, pəncərə yoxdur, onu xatırladım. Sizə birinci növbədə bax bu birinci mərtəbəsini həm qara kimi istifadə edə bilərsiniz, həm e, yay kisetkası, qış kisetkası kimi istifadə edə bilərsiniz. Və artıq buradan bölüb yenə də bir dənə də əlavə burada otaq otaqda belə bir dənə də otaq burada əlavə olaq, yenə də qaç saxlay bilərsiniz. Yuxarısa. Eee, steklavas mədduşanlıb və üstünə landrin vuruldu. İndi isə Birinci mərtəbəsində mən onu göstərirəm. Burada kombi işlək vəziyyətdədir. Su çənidir, ton yarım tonluq su çənidir, gidrofor. Hamsı tam qaydasındadır. Birinci mərtəbəsində iki daşdan bir əs çox kürsüdür. Bax belə bir birinci mərtəbədir. Burada kombi sistemi birinci mərtəbəsində mövcuddur. Birinci mərtəbəsi yalnız qalıb. Döşəmənin e, laminatı və divarların aboy qalıb. Onu da xatırladım sizə. Burada bir həm otaq kimi, həm də mətbəx, xona studiya kimi, yəni nəzərdə tutub, onu da xatırladım. Divarlar ağardılıb üzlənilib. Bura isə yataq otaqlarından biridir. O ilə də tanış edim mən. Bax, belə bir yataq otağıdır. Əlavə əşyalar burdadır, yuxarıda gördüyünüz kimi. Burda isə kombi sistemi işlək vəziyyətdədir. Evimizin qiyməti çox sərfəli bir qiymətə satışa çıxıb təcili olaraq 60.000 manata satışa çıxıb. Real alıcılar sözsüz ki, endirim olunacaq evimizin e, sənədləri tam qaydasındadır, evin də torfanın tam mülki sənədləri qaydasında da evimiz ipoteka ilə də əldə edə bilərsiniz. İndi isə mən isə ikinci mərtəbəsinə tanış edim. İnşallah ev olmu insanlar Allah təala belə gözəlbəx qismət etsin. Xatırladım yanında araz market, e, 6 nömrəli məktəb. Bunlar hamısı tam yaxınlıqdadır. Avtobusdan məsafəsi demək olar ki 100-150 e, metr məsafədir. İndi isə ikinci mərtəbəsinə mən tanış edim. Ümumiyyətlə 5 otaqdan ibarətdir bres evimizin 1-ci ikinci mərtəbəsinin girişidir. Burada gördüyünüz ki, optik interneti kimi mövcuddur burada. Bax, belə bir gözəl bir ikinci mərtəbəsi var. 1-ci mərtəbə hündürlüyü 3 metrdir. 2-ci mərtəbəsi hündürlüyü 3 metrdir. 2-ci mərtəbədə isə 3 dənə yataq otaq və mətbəx və sanuzel mövcuddur. Sağda mətbəxdir, üzbüz yataq otağı, ikinci yataq otağı və solda isə evimizin qonaq otağı və sağda isə sanuzeldir. Burada sağ tərəfdə bax gördüyünüz kimi mətbəxtdir. Mətbəx mebeli yığıldıdan sonra yəni burada xidmət yeri qalıb. Yəni stol-stul qoyub burada rahatlıq məhfətmi olar. Tam yaşayış olan bir yerdir. Burada da kombi sistem işlək vəziyyətdedir. Kombi də mətbəx mebelidir. Bunlar hamsəvimiz üçün də qalacaq. Evimiz yaşayışlıdır. Bir də fətran evin də torpağın tam mülkiyyət sənədləri qaydasındadır. İpoteka də yararlıdır. Burası evimizin qonaq otağıdır. Bax belə bir gözəl bir qonaq otağıdır və alıcının nəzərinə çatdırım ki, ə, evimiz həm əşyalı da satılır, əşya satılır. Yəni bu gördüyünüz əşyaları da saxlaya bilərsiniz. Yəni ə, hər hansı bir pulun qismində, yəni bu əşyalarla da saxlaya bilərsiniz. Yəni alıcının istəyinasıdır. Amma əşyası biz 60.000 manatda satışa çıxıb, real alıcını sözsüz ki, endirim olunacaq. Burda isə sağ tərəfdə sanuzeldir. Vah, belə bir gözəl irsanuzeldir. Bütün avadanlıqlar oyulub. Evimiz ikinci əf ev kimi istifadə olunur. Onu da xatırladım sizə. Burda sol tərəfində isə evimizin üçüncü otağıdır, ikinci mərtəbədə yerləşən. Bu da yataq otağıdır. Və Xatırladım ki, burada taxta tumbaç var, evin içinə daxil olduqdan sonra, baş panel daxil olduqdan sonra, yəni gördüyünüz kimi genişdir, burada mövcuddur. Evimiz ümumiyyətlə 80 kvadrat yuxarı mərtəbəsidir, 80 kvadrat aşağı mərtəbəsidir. Ümumiyyətlə 5 otaqdan ibarətdir. 160 kvadrat ümumi tikinti sahəsidir. E, Sot yarım torpaq sahəsinə yaxın. Torpağın üzərində inşa olunub. İndi isə sonuncu həyət otağını mən sizə tanıtdım. Bu evimizin sonuncu yataq otağıdır. Burada da gördüyünüz kimi, yataq otağı genişdir, şifonyerdir, tumbuka taxdı, komod da bulanıstaxlı oldu. Ondan sonra yəni genişliyə qalıb. Pəncərənin qarşısında kəsən bir maneə yoxdur. Evimiz işıqlıdır. Ətraflı məlumat üçün zəng vura bilərsiniz. Kanalımıza abunə olmağı və məni unutmayın. Yeni satışa çıxacaq evlərlə 1-ci növbə siz tanış ola bilərsiz. İnşallah ev olmaq istəyən insanlar Allah təala belə gözəl bir qismət etsin. Evimiz bir daha xatırladım, kirayə yaşan evdir.